hörmətli tamaşaçılar. İTV Xəbərin saat 18-də olan buraxılışı efirdədir. Yaxın dəqiqələrdə ölkədə və dünyada baş verən hadisələrdən məlumatlı olacaqsınız. Əvvəlcə bəzi xəbər başlıqlarına nəzər salaq. Şanlı zəfərə gedən yolun başlanğıcı Tovuz döyüşlərindən 2 il ötür. Kəlbəcər istiqamətində mövqelərimiz atəşə tutuldu. Ermənistan silahlı qüvvələri Dəmirçi Dam yaşayış məntəqəsi istiqamətindəki mövqelərimizi müxtəlif çaplı atıcı silahlardan hədəfə aldı. Ukrayna qoşunları Xerson vilayətində geniş miqyaslı əməliyyata başladı. Rusiya aviasiyası çoxlu sayda Ukrayna hərbi texnikasını sıradan çıxardı. Rusiyada meymun çiçəyinə ilk yoluxma halı qeydə alındı. NASA James Webb teleskopunun ilk dəfə çəkdiyi şəkli yayımladı. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Çex Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Milan Sedla Çekin etimadnaməsini qəbul edib. İyulun 11-i axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Kəlbəcər rayonunun Dəmirçi Dam yaşayış məntəqəsi istiqamətindəki mövqələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən bildirilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Tovuz rayonundakı en hərbi hissədə Tovuz döyüşlərindən möhtəşəm zəfərə doğru adlı tədbir keçirilib. Tovuz döyüşlərinin ikinci il dönümünə həsr olunan mərasimdə Müdafiə Nazirliyinin rəsmiləri, hərbi qulluqçular, Qazax, Tovuz, Akstafa, Gədəbəy, Şəmkir rayonlarından dəvət olunan şəhid ailələri, müharibə iştirakçıları, ictimaiyyət nümayəndələri və incəsənət xadimləri iştirak ediblər. Tarixin bu səhifəsində Azərbaycan ordusunun müqayisə edilməz üstünlüyünün hər an düşməni məhv etməyə hazır olduğunun bir daha təsdiqini tapdığı vurgulanıb. Azərbaycan tarixinin ən şanlı səhifələrindən biri Tovuz döyüşləri. 8 noyabr zəfərinə gedən yol da buradan başladı. Şəhidlərin qanı ilə yazılan 5 günlük müharibədə qəhrəmanlıq dastanına çevrilən Tovuz döyüşlərindən əməkdaşımız Ceyhun Səbahəddin oğlu danışacaq. Günəş dağların arasında boylanır. Sülh quşları isə səmada qanad çırpırlar. Tovuzda sıradan bir gün başlamaq üzrədir. Sakit, səssiz və təhlükəsiz bir gün. Amma 2 il əvvəl bugün hər kəs mərmi səslərinə oyanmışdı. Səhər saatlarında pozulan sükut əslində daha böyük qələbəyə aparan qığılcım olacaqdı. Zəfərimizə həsr olunan dastanın ilk cümlələri şəhid qanı ilə yazılacaqdı. Düz 2 il əvvəl Tovuz rayonunda erməni təxribatlarının qarşısı qətiyyətlə alındı. Bu döyüşlərdə yüzlərlə erməni hərbicisi və texnikaları məhv edildi. Bununla yanaşı bu döyüşlərdə Azərbaycan ordusunun yüksək rütbəli əsgər və zabitləri dastan yazdılar. Şəhid olan general və zabitlərimiz tabeliklərində olan əsgəri ilə bir sırada ön xəttə düşməni susdurdular. Tovuz döyüşlərində Azərbaycan ordusunun yüksək rütbəli hərbiçiləri şəhidlik zirvəsini ucaldılar. Onlardan biri də general-mayor Polad Həşmov idi. Biz indi onun şəhidlik zirvəsini ucaldığı səngərdəyik. Artıq bu səngərdə və sərhədlərimiz boyunca bütün səngərlərdə Azərbaycan əsgəri qürurla qalib ordunun əsgəri kimi dayanır. İndi biz qalib ordunun əsgərinə sualımız budur ki, Polad Həşmovun şəhidlik zirvəsini ucaldığı səngərdə dayanmaq necə bir hisdir? İyul ayının 13-sindən 17-sinə də davam edən bu gərgin döyüşlərdə Azərbaycan ordusu 12 şəhid verdi və bu mövqeydə vurguladığınız kimi cənab general-mayor Polad Həşimov, cənab polkovnik İlqar Mirzəyev, mayor Namiq Əhmədov, mayor Anar Novruzov və Gizir Babayev Yaşar bu mövqeydə şəhid oldu və xalqımız öz şəhidlərini son mənzilə böyük izdihamla yola saldılar. Bir növ Tovuz döyüşləri xalq ordu birliyinin təcəssümünə çevrildi və mən sonda bunu deyə bilərəm ki,
Cənab General Polat Həşimovun şəhid olduğu bu döyüş mövqeyində xidmət etmək mənim və tabiəçilimdə olan şəxsiyyətin döyüş əzmini, məsuliyyətini 1-5 artırır. Şəhid General Mayor Polat Həşimov, Polkovnik İlqar Mirzəyevlə Çin-Çinə döyüşən kiçik Çavuş Şamran Quliyev bu gün də eyni mövqeydə xidmətini davam etdirir. Düşmən qəflətən mövqeylərimizə hücuma keçdi. Ağır atıcı silahlardan və kiçik çaplı silahlardan. Alınan komanda əsasında biz də düşmənə ağır zərbə vurduq, cavab verdi düşmənə. Və düşmənin bizim mövqeylərimizə soxulmağına imkan vermədik. Erməni silahlı qüvvələrinin ordumuzun mövqeylərini ələ keçirmək məqsədi ilə hücum etməsi onların növbəti reallaşmayan xəyalları oldu. Azərbaycan ordusunda xidmət eləmək mənim üçün qürur verici bir hissdir. Bütün ərazilərində xidmət eləməklə yanaşı, bu ərazidə xidmət eləmək mənim üçün daha böyük bir qürur hissidir. Bildiyimiz kimi bu mövqedə bizim milli qəhrəmanımız General Mayor Polat Həşimov və onunla yanaşı bir sıra zabitlərimiz burada döyüş meydanında qəhrəmancasına şəhid olmuşdular. Onun üçün bu döyüş mövqeyinin müdafiəsi mən və mənim üstümdə mənə cavabdeh olan şəxslərə əmanət olunduğu üçün bu ərazinin müdafiəsində bizlərə güvəndikləri üçün mən çox böyük bir fəxr hissi və qürur hissi keçirirəm. Ucaq olsun, 355, qoy açsa tuşla. Və beləliklə, Azərbaycan əskəri Ermənistanın hərbi güclüsüzlüyünü, Azərbaycan ordusu qarşısında məğlub olacağını bir daha sübut etdi. Artıq tək Tovuzda yox, bütün sərhədlərimiz boyunca qalib ordunun müzəffər əskəri vətənin keşiyindədir. Ceyhun Səbahəddinoğlu, Ülvi İsmailov, İTV Xəbər. Haqqında əfsanələr dolaşan Murov Qartalı ləqəbi ilə tanınan şəhid polkovnik leytenant Raquf Orucovun 50 yaşı tamam olur. Aprel döyüşlərində adını tarixə yazdıran şəhidin doğum gününü ailəsi və doğmaları ilə birgə döyüş yoldaşları da qeyd edib. Silahın sirlərini öyrənmək, texnikanı işlətmək, təmir etmək çox asan işdir. Əgər qəlbində torpağına sevgi, yurduna məhəbbət yoxdursa, mahir döyüşçü olsan da heç nəyə nail ola bilməyəcəksən. Bu sözlər əfsanəvi döyüşçü Murov Qartalı ləqəbi ilə tanınan Raquf Orucova məxsusdur. 50 illik yubileyini cənnətin meyvələri ilə qeyd etmək varmış qismətində. Ona görə silahdan, döyüşdən bu qədər yadda qalan cümlələr qururmuş. Aprel döyüşlərində şəhidlik məqamına çatan polkovnik leytenant Ağdam rayonunun Cinli kəndində anadan olub. Hərbə kiçik yaşlarından marağı olub, taleyi də onu səngərə səsləyib. Onunla bağlı dildən dilə gəzən qəhrəmanlıq hekayələri bitib tükənmir. Onun candan keçəcəyə qədər vətən sevgisi, ailəsi, dostları, xidmət yoldaşlarının əzbərindədir. Onun ruhu bugün şaddır. Çünki vətən torpağı Ağdama azaddır artıq, işğaldan azaddır. Və biz ikinci ildir artıq onun doğum günlərini qüssə ilə, qəmlə yox, fəxarətlə, qürur hissi ilə qeyd edir. Çünki onun ən böyük arzusunu bizim Azərbaycan ordusu reallaşdırdı. Azərbaycan xalqı öz əbədi və əzəli torpaqlarına geri qayıtdı və biz 2 gün bundan qabaq Raquf Orucovun doğum günü onun anandan olduğu kənddə, anasının məzarı başında və onun bir zamanlar hərbi hissə komandiri olduğu ensali hərbi hissədə qeyd etdik. Onun qartal ləqəbli olmasının hardan yaranma səbəbini soruşdum və onun cavabı oldu ki, daimi uca dağların başında kəşfiyyətə gedib, düşmənin arxasına bir neçə sızma əməliyyatları keçirib, o düşmənin arxasına tapşırıq alıb getdikcə çox dəqiq, mükəmməl, heç bir sarsıntı, psixoloji gərgini keçirmədən tapşırığı icra edib. Ölümündən sonra Raquf Orucov hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli Azərbaycan Silahlı Qüvvələrinin 10 illik yubiley və digər medallarla təltif olunub. Dünyaya tək gəlsə də torpağın altındakı məqamında tək deyil. Polkovnik leytenantın məzarı onunla zamanın izin verdiyi qədər birlikdə addımlayan şəhid əsgərlərinin yanındadır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Rəqsanə Nəzirova, Rüfət Əliyev, İTV Xəbər.
Xəbər buraxılışımız davam edir. Rusiya-Ukrayna müharibəsi də qarşılıqlı hücumlar dayanmır. Kasıvyar şəhərinə endirilən raket zərbələri nəticəsində ölənlərin sayı artıq 34 nəfərə çatıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə Ukraynaya məxsus canlı qüvvə və hərbi texnikanın cəmləşdiyi 156 ərazi Rusiyanın operativ taktiki və ordu aviasiyası tərəfindən sıradan çıxarılıb. Mövcud vəziyyətlə əlaqədar Ukrayna və Amerika Birləşmiş Ştatları Müdafiə Nazirləri təmas qrupunun 4-cü iclasının gündəliyini müzakirə ediblər. Ukrayna silahlı qüvvələri Rusiya qoşunlarının Slavyansk istiqamətində hücum cəhdinin qarşısını alıb. Rusiya ordusunun bir sıra yaşayış məntəqələrini atəşə tutduğu bildirilir. Bu barədə məlumatı Ukrayna silahlı qüvvələrinin baş qərargahı yayıb. Həmçinin Ukrayna qoşunları Xerson vilayətində geniş miqyaslı əməliyyata başlayıb. Rusiyanın Kasovyar şəhərinə raket zərbəsi endirməsi nəticəsində ölənlərin sayı artıb. Belə ki, hadisə qurbanlarının sayı 34 nəfərə çatıb, dağıntılar altından 9 nəfər xilas edilib. Bu barədə Ukrayna Daxili İşlər Nazirliyi məlumat verir. Ukraynaya məxsus canlı qüvvə və hərbi texnikasının cəmləşdiyi 156 məntəqə Rusiyanın operativ taktiki və ordu aviasiyası tərəfindən sıradan çıxarılıb. Bunu Rusiya Müdafiə Nazirliyi bildirib. Ukrayna müdafiəsi üzrə təmas qrupunun 4-cü iclası iyulun 20-sində onlayn rejimdə keçiriləcək. Bu barədə məlumat Ukrayna və Amerika Birləşmiş Ştatları Müdafiə Nazirləri Aleksey Reznikov və Lloyd Austin arasında keçirilən telefon danışıqlarının yekununda bildirilib. İran Rusiyaya yüzlərlə pilotsuz uçuş aparatı, silah dronlar göndərməyi planlaşdırır. Belə açıqlamayla Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizliyi üzrə müşaviri Jake Sullivan çıxış edib. O, İranın Rusiya qüvvələrinə dronlardan istifadə üçün təlim keçməyə hazırlaşdığını göstərən informasiyanın da olduğunu bildirib. Sual doğuran məqamsa budur ki, doğrudan mı İran dronları Rusiyanın marağındadır? Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizliyi üzrə müşaviri Jake Sullivan bu açıqlamayla günə damğa vurdu. Əldə etdiyimiz məlumata görə, İran Rusiyaya yüzlərlə pua verməyə, həmçinin bu ay ərzində Rusiya hərbçilərinə dronlardan istifadə ilə bağlı təlim keçməyə hazırlaşır. Hətta Moskva artıq belə bir tələblə Tehrana müraciət edib. Son illər İran pilotsuz uçuş aparatları istehsalında xeyli yol qət edib. Diqqət çəkənsə İranın yerli istehsal olan puaları yeraltı bazada saxlamasıdır. Onlar arasında yeni təqdim olunan Əbabil 5 də yer alır. İran istehsalı dronlar arasında Kaman 12-yə xüsusi önəm verilir. Sözü gedən dron təxminən 23 kilogram ağırlığında 4 bombanı daşımaq imkanına və 1000 kilometrlik əməliyyat radiusuna malikdir. Bəs bu dronlar həqiqətən mi Rusiyanı maraqlandırır? İran sənayesi Rusiya sənayesindən daha zəifdir. Ola bilər ki, Rusiya dronları ideal deyil. Amma inanmıram ki, İranın dronları Rusiya dronlarından daha yaxşıdır. Ən əsası isə indi bütün analitiklər İsrailin İrana qarşı müharibəyə başlayacağını deyir. Bu halda dronlar İranın özünə daha çox lazım olacaq. Eyni zamanda Kreml Putinin iyulun 19-u İrana gedəcəyini açıqladı. Maraqlıdır ki, paralel olaraq Birləşmiş Ştatlar prezidenti Joe Biden də İranla danışıqları müzakirə etmək üçün İsrailə və Səudiyyə Ərəbistana səfər edir. Yoxsa İran, Moskva və Vaşinqton arasında seçim qarşısındadır. Fidan Şakirqızı, İTV Xəbər. Rusiyada meymun çiçəyinə ilk yoluxma halı qeydə alınıb. Bu barədə Rospotrebnadzor məlumat yayıb. Bildirilib ki, xəstəlik Avropadan qayıdan gəncdə aşkarlanıb. İyulun 8-də törədilən silahlı hücum zamanı həlak olan Yaponiyanın keçmiş baş naziri Sindzo Abe ilə vida mərasimi Tokyoda keçirilir. Mərasim mərhumun ailə üzvləri və yaxınları üçün bağlı qapılar arxasında təşkil olunub. Buna baxmayaraq, yüzlərlə insan keçmiş hökumət başçısının xatirəsini ehtiramla yad etmək üçün toplaşıblar.
Görkəmli iqtisadçı alim, postkonflikt ərazilərin bərpası elmi mərkəzinin rəhbəri, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Akif Musayev vəfat edib. Uzun müddət davam edən xəstəlikdən əziyyət çəkən professor dünən axşam saatlarında 75 yaşında evində dünyasını dəyişib. Akif Musayev köhnə Yasamal qəbirstanlığında dəfn olunub. Onu da qeyd edək ki, alim 400-dən artıq elmi əsərin, bir çox monoqrafiya, dərslik və dərs vəsaitinin fən proqramlarının müəllif olub. Onun elmi kadrların yetiştirilməsindəki xidmətləri də diqqətə layiqdir. Ömrü boyu millət haqqında fikirləşirdi, xüsusən də Qarabağın problemləri haqqında çox düşünürdü və akademiyada onun xahişinlə mərkəz yarattı postkonflikt ərazilərin bərpasını. Və gənc alimlər yığdı və böyük ümid bəsləyirdi ki, Qarabağın bərpasında fəaliyyət iştirak eləyəcək. Akif müəllim bizim yaxın dostumuz idi, bizim böyük qardaşımız idi. Hər zaman bizə böyüklük eləyib. Akif müəllim kimi saf, təmiz insanlar, bilirsiniz, insan böyük alim də ola bilər, böyük iqtisadçı da ola bilər. Ama saf insan, düzgün insan bizim zamanında çok değerlidir. Davam edirik. Qurban Bayramı günlərində Naxçıvanda Batabat yaylağında şənlik keçirilib. Şənlikdə Şahbuz rayon mədəniyyət idarəsinin yallı rəqs kollektivinin folklor qrupların musiqi nömrələri təqdim edilib. Rəngarəng milli ruhlu ifalar könülləri oxşayıb. Rayonun ailə təsərrüfatları istehsalı olan müxtəlif cür şirniyyat növləri, samavar çayı, Şahbuz dağlarının cana məlhəm otları ilə hazırlanan kətələr, sərin içkilər qonaqlara əsl bayram əhval ruhiyyəsi yaşayır. Burada həmçinin istedadlı qadınların əl işlərindən ibarət səyyar sərgi satış yarmarkası təşkil edilib, ehtiyac olan ailələr üçün qurbanlıqlar kəsilərək paylanılıb. NASA James Webb teleskopunun ilk dəfə çəkdiyi şəkli yayımlayıb, bu fotoda kainatı ilk dəfə bu qədər aydın görmək mümkündür. NASA da öz açıqlamasında təsdiqləyir ki, bu kainatın indiyə kimi çəkilən ən dərin və aydın infraqırmızı şəklidir. Növbəti xəbərimiz bir qrup mühəndis görünüşcə idman avtomobilinə bənzəyən, amma su nəqliyyat vasitəsi kimi istifadə olunan qayıq ərsəyə gətirib. Orijinal dizaynı ilə seçilən qayıq Sankt-Peterburqda izləyicilər tərəfindən maraqla qarşılanıb. Komanda hazırda yeni layihə üzərində çalışır. Sankt-Peterburqda bir qrup mühəndis idman avtomobili formasında qayıq hazırlayıb. Bu layihə təsadüf nəticəsində ərsəyə gəlib. Niyə avtomobilə oxşayan qayıq? Buna oxşar texnika həyatda mövcud deyil. Ona görə də biz belə bir ideyaya gəldik ki, qayıq və avtomobili birləşdirək. İdeyanın reallaşması 1 il vaxt alıb. Nəticədə 4,5 metr uzunluğunda və sürəti saatda 60 kilometrə qədər çatan su nəqliyyat vasitəsi alınıb. Qeyri-adi qayıq təkcə Sankt-Peterburq sakinlərinin deyil, həm də sənədləri yoxlamaq üçün sürücünü dayandıran su polisinin də diqqətini çəkib. Suya salınan avtomobil yox. Qayıq olduğunda əmin olmaq üçün nəqliyyatın sənədlərini və qeydiyyatdan keçdiyini, sürücülük vəsiqəsini yoxlamaq istəyirdilər. Orijinal dizayna sahib qayıq sosial şəbəkələrdə də ciddi maraq oyadıb. Əksəriyyəti müsbət reaksiya verir. Sosial şəbəkələrdə mənə qayığın sahildən çəkilən çoxlu fotolarını göndərirlər.
Qayığı hazırlayan komanda bununla kifayətlənmək istəmir. Hazırda onlar 2022-ci ilin payızında istifadəyə verməyi planlaşdırdıqları qeyri-adi pikap layihəsi üzərində işləyirlər. Mənim sizə çatdıracağım xəbərlər bunlar idi. Hadisələrin inkişafını İTV Xəbərin saat 21 buraxılışında həmkarım Ceyhun Əlinin təqdimatında izləyə bilərsiniz.